Azərbaycan və erməni postları bu kəndi iki yerə bölür. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Fransanın Franca 24 telekanalı Qarabağın Tağavert kəndindən reportaj hazırlayıb. Nucum Mint Modern azı istinadən xəbər verir ki, reportajda kəndi Azərbaycan ordusunun və erməni separatçılarının bir-birindən 50 metr məsafədə qurduqları postlar aydın görünür. Xocavənd rayonuna aid olan Tağavert kəndi 44 günlük müharibə zamanı ağır döyüşlərə meydan olub. Kəndin yuxarı hissəsi Azərbaycan ordusu tərəfindən azad olunsa da, aşağı hissəsi separatçıların nəzarətində qalıb. Tağavert kəndində sülh məramlar tərəfindən daimi post qurulmayıb. Sülh məramlar erməniləri Kəlbəcərə apardı. Bugün bir qrup erməni zəvvar Kəlbəcərdə Xudabəng və Amaras monastırlarını ziyarət ediblər. Xankəndidən gələn ermənilərin səfəri Rusiya sülh məramları tərəfindən təşkil olunub. Rusiya Müdafiə Nazirliyindən bildirilib ki, sülh məramlar erməni zəvvarları Xudabəng və Amaras monastırlarına səfərdə müşayiət ediblər. Qeyd edilib ki, Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatının icrası çərçivəsində sülh məramlar Qarabağda insanların təhlükəsiz hərəkətini və mülki infrastrukturun bərpasını təmin edir, əhali humanitar yardım göstərir. Putinin 19 oktyabrda sülh təklifi şərti köçəriyən. Ermənistanda bəzi qüvvələr anti-Rusiya isteriyasını qızışdırmağa çalışırlar. Axaraz xəbər verir ki, bunu Ermənistanın keçmiş prezidenti Robert Köçəryan Rusiyanın birinci kanalında yayınlanan Pozner verilişinin efirində Rusiya Ermənistanı satdığımız sualını cavablandırarkən deyib. Bu məsələ hələ müharibədən əvvəl Rusiyada narazı qüvvələr tərəfindən səsləndirilmişdi. İndi yeni bir vəziyyət ortaya çıxıb və bu qüvvələr anti-Rusiya əhval-ruhiyyəsini qızışdırmaq üçün bundan maksimum istifadə edirlər. Amma Rusiya müharibəyə təhrik etməyib. O müharibəni saxlamaq üçün əlindən gələni etdi, Köçəryan bildirib. O, Rusiya prezidenti Vladimir Putinin oktyabrın 19-unda Azərbaycan əhalisinin Şuşaya qayıtması şərti ilə hərbi əməliyyatların dayandırılması təklifini xatırladıb. Köçəryan bildirib ki, müharibəni fərqli yanaşma ilə saxlamaq imkanı var idi, amma Paşinyan bu qərara görə məsuliyyəti üzərinə götürməyib. Nəticədə isə Ermənistan oktyabrın 19-undan dəfələrlə böyük itkiyə məruz qaldı. Rusiyanın Azərbaycana silah satması ilə bağlı sualı cavablandıran Köçəryan bildirib ki, Rusiya olmasaydı belə Azərbaycan başqa yerdən silah alacaqdı. Azərbaycanda daha iki general həbs edildi. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq idarə rəisləri generallar Mövlan Şıxalıyev və Nizami Şirinov saxlanılıb. Axaraz xəbər verir ki, hər iki şəxs Baş Prokurorluğun İstintaq İdarəsində dindirilib. Daha sonra Nəsimi rayon məhkəməsi tərəfindən hər iki general barəsində həbs qəti imkan tədbiri seçilib. Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, yaxın vaxtlarda məsələ ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Polis sərxoş vəziyyətdə azad olunan ərazilərə keçmək istəyənləri saxladı. Cəbrayıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun işğaldan azad edilmiş, lakin minalardan tam təmizlənməmiş əraziləri icazəsiz keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Nocom Mentə verilən məlumata görə Cəbrayıl rayonunda Füzuli rayon sakinləri Səlim Qasımov və Elçin Abdullayev idarələrində olan avtomobillərlə sərxoş vəziyyətdə minalardan tam təmizlənməmiş ərazilərə keçməyə cəhd göstəriblər. Onlar rayon ərazisində qurulmuş postda polis əməkdaşlarının saxla tələbinə məhəl qoymayaraq rayon ərazisinə daxil oldular. Daha sonra həmin avtomobillərin saxlanılması polis əməkdaşları tərəfindən təmin edilib. Qasımov, Abdullayev və onların sərnişinləri Füzuli rayon sakinləri Elgün Babayev və Mehraç Hacıyev polis şöbəsinə gətiriliblər. Həmin şəxslər barəsində ixmin müvafiq maddəsi ilə tədbir görülüb və törətdikləri əmələ qiymət verilməsi üçün məhkəməyə təqdim edilib. Qaranboyda gizli toy keçirmək istəyənlər cərimələndi. Qaranboy rayon polis şöbəsinə rayonun Abbasqullar kəndi ərazisindəki fərdi yaşayış evlərinin birində toy mərasimi keçirilməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən axar aza verilən məlumata görə polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb, iştirakçılar barəsində qanunvericiliyi uyğun tədbir görülüb. Sanitar-epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejim qaydaları izah olunub, 5 nəfər saxlanılan şəxs barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək cərimə edilib. İlham Əliyev bu qurumları sərt tənqid etdi. Vicdansızcasına istifadə edirdilər. Biz bundan sonra da kənd təsərrüfatı ilə məşğul olan vətəndaşlarımızı dəstəkləyəcəyik. Artan subsidiyalar bunu bir daha göstərir. Pravda az xəbər verir ki, bunu Prezident İlham Əliyev, Zaur Mikayılovu Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edən zaman deyib. Bizim niyyətimiz, siyasətimiz dəyişməz olaraq qalıb. Ancaq bununla bərabər kənd təsərrüfatı ilə məşğul olan hər bir adam öz məsuliyyətini də dərk etməlidir. Təhlil aparılarkən biz bir şeyə də rast gəldik, suyun ədalətsiz bölüşdürülməsi halları geniş vüsət almışdı. Burada həm mərkəzi icra orqanları, yerli icra orqanları, bəzi sahibkarlar elə bil ki, sövdələşərək sudan vicdansızcasına istifadə edirdilər.
Belə olan halda bəzi fermerlərə, bəzi kəndlərə su çatmırdı. Mən göstəriş vermişdim, indi təhlil aparılır, araşdırma aparılır. Buna da son qoyulmalıdır. Su xətlərinin üzərində çoxsaylı qanunsuz birləşmələr quraşdırılmışdır. Təhlil aparılarkən biz buna da rast gəldik. Belə çıxdı ki, heç kim buna məsuliyyət daşımır, heç kim buna cavabdehlik daşımır. Buna son qoyulmalıdır. Mən göstəriş vermişdim ki, su xətləri üzrə həm vizual monitorinq aparılmalıdır, yəni yerində eyni zamanda müasir müşahidə sistemləri, kameralar quraşdırılmalıdır və bu qanunsuz birləşmələrə son qoyulmalıdır, prezident bildirib. Rusiya Ermənistana verilən İskəndərlə bağlı təhqiqat başladı. Rusiya Federal Təhlükəsizlik Xidmətinin Hərbi Əks-Kəşfiyyat Departamenti Ermənistana qanunsuz ötürülmüş və Qarabağda tətbiq edilmiş İskəndər raketləri ilə bağlı təhqiqat başladı. Məlum olub ki, həmin raketlər Qırmızı Bayraqlı Suvorov Ordenli Cənub Hərbi Dairəsinin anbarlarından qanunsuz əldə edilib, Livan və Rusiya bankları üzərindən ödəniş həyata keçirilməklə qeyri-leqal olaraq Ermənistana ötürülüb. Bu, Rusiya Hərbi və Xüsusi Xidmət Dairələri tərəfindən olduqca sərt cavab tələb edən situasiyadır. Oxu24.com-un xəbərinə görə haqqın az Moskvadakı mənbələrdən öyrənib ki, ötən ilin payızında Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistana Rusiyadan qanunsuz silah təchizatı barədə bəyanatından sonra Rusiya Müdafiə Nazirliyinin bəzi məmurlarının bu işə cəlb olunması ilə bağlı xidməti araşdırma başladılıb. Araşdırma şok nəticələr üzə çıxarıb. Hərbi dairənin raket artilleriya silahları anbarından verilmiş şübhəli qaymələr, hərbi nəqliyyat aviasiyasının Ermənistana tərəf izah edilməz reisləri nəhayət Rusiyada yaşayan erməni biznesmen Karen Karapetyanın metallom qiymətinə aldığı İl-76 təyyarəsi əks-kəşfiyyat əməkdaşlarında şok effekti yaradıb. Məlum olub ki, Cənub hərbi dairəsində Rusiyadakı erməni diaspor Ermənistana qeyri-leqal silah təchizatı üçün öz şəbəkəsini qurub. Rusiya Müdafiə Nazirliyinə yaxın mənbə deyib ki, erməni diasporunun və onunla bağlı olan adamların hərəkətləri bütün qırmızı xətləri keçib. İctimai siyasi fəaliyyətlə bir araya sığmayıb və dövlətə xəyanət sayıla bilər. Tank əleyhinə raket kompleksləri, hava hücumundan müdafiə raket kompleksləri, onlara aid raketlər və ən azından 3 İskəndər raketi, üstəlik minalar, patronlar, atıcı silahlar Rusiya hərbi dairəsinin anbarlarından iri miqyasda Ermənistana ötürülüb. Pullarını isə Krasnoyarskdan, Krasnodar vilayətindən Tula, Orlov vilayəti, Moskva, Sankt-Peterburq və hətta Xabarovskdan olan erməni biznesmenlər öz hesablarından ödəyib. Ticarət mərkəzləri, tikinti kontorları, hər cür mallar satan erməni dükanları hamısı bu xəmdə yer alıblar. Lakin erməni xəsisliyi bu işdə də özünü göstərib. İşlər belədir ki, onlar bir çox şeylər alıblar, dərk etməyiblər ki, istər karnet olsun, istər İskəndər mürəkkəb idarə etmə, tuşlama və digər sistemlər tələb edir. Bu mürəkkəb sistemləri almaqda xəsislik ediblər, fikirləşiblər ki, düyməni bastım və salam raket gedib hədəfə dəyəcək Rusiya hərbi sənaye çevrələrindəki bir mənbə haqqın aza deyib. Mənbələrimiz bildirir ki, Fıxı və Müdafiə Nazirliyinin rəhbərliyi İskəndər raketlərinin Ermənistana qanunsuz təchizatı ilə bağlı ölkə rəhbərliyinə məruz ediblər.